Beynəlxalq Hava Nəqliyyatı Assosiasiyası qlobal hava daşımalarının koronavirus pandemiyasından əvvəlki səviyyəyə gəlib çata bilməsi üçün 2024-cü ilə qədər gözləməyin lazım olduğunu bildirib. Assosiasiya buna səbəb kimi Amerika Birləşmiş Ştatları və digər inkişaf etmiş ölkələrdə COVID-19-un qarşısını almaq üçün tətbiq olunan tədbirlərin çox yavaş templi ilərlədiyini göstərib. Hava Nəqliyyatı Assosiasiyası açıqlamasında virusun yayılmasına qarşı görülən tədbirlərdə Amerika Birləşmiş Ştatlarından başqa digər inkişaf etmiş ölkələr kiçik uğurlar əldə etsələr də həm bu ölkələrdə, həm də Çində bu epidemiya yenidən baş qaldırdı deyə bildirib. Birləşmiş Ştatlar və bu kimi inkişaf etmiş ölkələr qlobal hava nəqliyyatı bazarının 40%-ni əlində saxlayır. Ümumiyyətlə, insanların koronavirus səbəbiylə çətinləşən iqtisadi vəziyyətin təsirini gözə alaraq iş itirməkdən qorxduqları üçün tətil səyahətlərini də təxirə saldıqlarını bildirən assosiasiya 2024-cü ildə normallaşma mərhələsinə girilsə belə iş səyahətlərinin də azalacağını bildirib. Keçən ilə müqayisədə beynəlxalq hava nəqliyyatı 96,8% azalıb. Avropa hava yolları şirkətləri aviasiya sənayesinin zəifləməsindən ən çox əziyyət çəkənlər sırasındadırlar. Elə bu səbəbdən şirkətlərin üzərindəki mənfi təsirləri azaltmaq üçün bəzi Avropa ölkələri iqtisadi dəstək paketi hazırladığını açıqlayıb. Fransa Air France hava yolu şirkətinə 7 milyard avro məbləğində köməkli göstərəcəyini bildirsə də, şirkət 7500-ə yaxın işçini işdən çıxarmaq qərarı alıb. Niderland KLM şirkəti üçün 3,4 milyard, Almanya hökuməti isə Lufthansa şirkəti üçün 9 milyon avro dəstək planı yaradıb. Nərmin Aydınqızı, Baku TV.